Sinoptiklər gözlənilən hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 14-ü günün ikinci yarısından hava şəraiti dəyişəcək. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. 14-də gecə və səhər bəzi yerlərdə duman kiskin olacağı, gündüz saatlarından başlayaraq bəzi yerlərdə yağış yağacağı gözlənilir. 15-i gündüz hava şəraiti dəyişkən bulutlu əsasən yağmur soğuyacaq. Bölgələrdə də 13-ü əsasən yağmur hava şəraiti müşahidə olunacaq. Lakin 14-ü gündüzdən 15-i səhərədək əsasən şərq rayonlarında yağış yağacağı gözlənilir. Yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimal olunur.